İki cür mükemmellik vardır. Biri nevrotik mükemmeliyetçilik ve biri de sağlam mükemmeliyetçilik. Nevrotik mükemmeliyetçilik elə bir strukturdur ki, onun altında yanlış inanc yatır. Yəni insan fikirləşir ki, hər bir şey ideal olmalıdır və ideal olan nəsə bir şey bir hədəf hesab olunur. Və təbii ki, faktiki olaraq bu heç bir zaman axıra kimi gedə bilməz. Çünki sən nə qədər ideala çatsan, mütləq və mütləq səndən yaxşıları olacaq. Keçmişdə əvvəl səhvlər buraxacaqsan və düşünəcəksən ki, nələrsə mən daha da yaxşı edə bilərəm. Bu hər zaman belə davam edəcək. Və bunu görən insanlar ruhdan düşür, avtomatik olaraq heç bir şey etmirlər, hətta bəzən başlaya da bilmirlər və bu depressiyaya gedən yoldur. Və digəri isə sağlam mükəmməliyyətçilikdir, hansı ki onun altında sağlam bir düşüncə yatır ki, mükəmməliyyətçilik, yəni ideal olan bir şey, çatlası bir hədəf deyildir. Əgər çatlası bir hədəf olsaydı, hər şey ideal %100 olsaydı, həyat maraqsız olardı. İdeal olan bir şey, mükəmməl olan bir şey, sadəcə və sadəcə özü hər an ömrümün sonuna qədər inkişaf etdirməkdir. Yəni mükəmməlləşdirilmiş davamlı bir prosesdir. İdeal olan bir şey davamlı bir prosesdir. Əgər sən hər an səhvlərini düzəldirsənsə, yeniləri əlavə eləyirsənsə, lazımsızları çıxarırsansa, yaxşıları daha da yaxşı inkişaf elətdirirsənsə, bir sözlə özünü optimize edirsənsə, o zaman sən doğru yoldasan. Hədəflər sadəcə olaraq nədir? Səni doğru yolda tutmaq üçündür. Amma hədəf idealın özü deyildir. Hədəf növbəti hədəfi qarşında qoymaq üçündür və bu ömrün sonuna qədər davam edir. Bu qədər.